10-cu sinif 3-cü qrup B variantı kitabçamızın izahı ilə davam edirik. 47-ci sual. Böyük Karl və İmperator Justinian arasında oxşar cəhət. İtaliya və İspaniyada hər iki hökmdar işğalçı müharibələr aparmışdılar. 8-ci əsrdə Böyük Karl, 6-cı əsrdə isə Justinian. Aquin kilsə məclisinin qanunları xristianlığın feodal əsaslarını nizamladı və Albaniyada feodal münasibətlərinin inkişafına təkan verdi. 2-3 doğru cavabdır. A variantı 48-ci sualdır. 49-cu sualda dövlətlər arasında olan döyüşləri müvafiq olaraq müəyyən edin. Osmanlı dövləti Maltəpə döyüşündə Bizans ordularını məğlub etdi. 1329-cu il doğru cavabdır. Qızıl Ordu xanlığı Kolikova döyüşündə Moskva knyazlığına məğlub oldu. 1380-ci il doğru cavabdır. Monqol dövləti Legnitz döyüşündə Serbiya üzərində yanlış ifadədir. Səlcuq dövləti Malazgirt döyüşündə Qəznəvilərlə yanlış ifadədir. Bizansla baş vermişdi döyüş. Teymurilər Ankara döyüşündə Osmanlını məğlub etdilər. Bəli, 1402-ci ilin Ankara döyüşündən gedir söhbət. Deməli, 49-cu sualda düzgün işarələnmiş rəqəmlər 1, 4, 5 cavabı olacaq C variantı. 50-ci sualda Manna hökmdarı Azanın hakimiyyət dövrü üçün səciyyəvidir. Aza Asuriya ilə müttəfiqlik siyasətini, yəni atası İranzunun siyasətini davam etdirirdi B variantı. 51-ci sualda daha əvvəl baş vermişdir. Niqbolu döyüşü 1396-cı il, Osmanlı dövlətinin meydana gəlməsi 1299-cu il, Abbasilərin Səlcuqlardan asılı hala düşməsi 1055-ci il, Bizans İmperiyasının süqutu 1453-cü il, onun qurultayının keçirilməsi 1206-cı il. Bu hadisələr arasında daha kiçik rəqəm, daha erkən dövrə aid hadisə C variantı Abbasilərin Səlcuqlardan asılı hala salınmasıdır 1055-ci il. 52-ci sualda eramızdan əvvəl 36-cı ildə Albaniyadan fərqli olaraq Atropatena dövləti eramızdan əvvəl 36-cı ildə Roma sərkərdəsi Kanidi Albaniyanı tabi etsə də həmin ildə Atropatena hökmdarı Artabaz Roma sərkərdəsi Antonini məğlub etmişdi. Yəni, Atropatenalılar Albaniyadan fərqli olaraq Romalılarla döyüşdə qələbə qazandılar. Açıq tipli suallarda Əyanların Midiya hökmdarı Astiaqın siyasətindən narazı qalmasının səbəbləri 53-cü sualda. Astiaqın hakimiyyəti dövründə işğallar dayanmışdı və hərbi qənimət hesabına dolanan əyanlar bundan narazı idilər. Və Astiaq zərdüşlük dininin kahinləri, maq titullu kahinlərlə yaxınlaşmışdı. Bu da əyanların narazılığının səbəbləri idi. Doğru cavab 1-3. 54-cü sual Böyük Səlcuq və Bizans dövlətləri arasında imzalanmış müqaviləyə əsasən söhbət 1071-ci il Malazgirt döyüşünün nəticəsində imzalanmış müqavilədən gedir. Anadolunun böyük bir hissəsi Səlcuqların tabeliyinə keçdi. Bir doğru cavabdır. Bizans hər il Səlcuqlara xərac ödəmək öhdəliyi götürdü. 1-3 doğru cavabımız. Növbəti sual. 55-ci sualda xronoloji ardıcıllığı düzmək tələb olunur. Ərəblərin Nəhavənd Həmədan şəhərlərini ələ keçirməsi 642-ci ildə baş verib bu hadisə. Ktesfon döyüşü 637-ci ilə aid tarixi hadisədir. Xürrəmlər hərəkatının yatırılması 837-ci ilə aid hadisədir. Ərəblərin İraq və Şam şəhərlərinə daxil olması 633-cü ilə aid hadisədir. Doğru cavablarımızı sıralayarkən 4, 2, 1, 3 ardıcıllığı ilə düzəcəyik. 4, 2, 1, 3. 56-cı sualda Makedoniya və Qədim Roma dövlətləri arasında ümumi cəhət. Həm Makedoniya, həm Qədim Roma Yunanistanı işğal ediblər və hər iki dövlət eyni zamanda Misir ərazisini işğal ediblər. Doğru cavabımız 1, 4 cavabları. Divan, mülk, vəqf torpaqlarına aid uyğunluğu müəyyən edirik. Vergilərin əsas ağırlığı bu torpaqlar üzərinə düşürdü.
Bunların heç birinə aid deyil. İcma torpaqlarından gedir söhbət. Gəlir birbaşa dövlət xəzinəsinə gedirdi. Bəli, bu divan torpaqlarına aid, çünki dövlət torpaqları idi. Dövlətə xidmət və hərbi qulluğa görə verilirdi. Bu iqta torpaqlarına aid cavabdır. İcarəyə verilsə də satmaq, bağışlamaq olmazdı. D variantı vəqf torpaqlarına aiddi. Yerli feodalların irsi torpaqları idi. Bu da mülk torpaqlarına aiddi. 1B, 2Y, 3D variantı. 457-ci ildə Sasani Şahı deməli Yezdigerin ölümündən sonra 2-ci Vahçenin başlatdığı azadlıq mübarizəsi haqqında mənbə sualı qoyulub. Mənbədə bəhs olunan dövrdə 58-ci sual. Albaniyada hakimiyyətdə olan sülalənin adını yazın deyir. Albaniyada o dövrdə hakimiyyətdə olan sülalə Arşakilər sülaləsidir qeyd edirik. Digər sualda əziz şagirdlər, 59-cu sualda tarixi bilikləriniz əsasında Farsların 2-ci Vahçenin siyasətindən narazı qalmasının səbəblərini yazın deyir. Deməli, burada səbəblər yazarıq. Doğru cavabımız 2-ci Vahçenin xristianlığı qəbul etməsi, 2-ci Vahçenin atəşpərəslikdən imtina etməsi, 2-ci Vahçenin müstəqilləşmə meyilləri və azadlıq uğrunda mübarizəsi bizim doğru cavablarımız olacaq. Digər sualda mənbə və tarixi biliklərinizə əsasən baş vermiş üsyanın iki nəticəsini yazın. 60-cı sualın cavablarını belə yazarıq şagirdlər. Deməli, doğru cavabımız olacaq. 463-cü ildə Sasani Şahı Firuz tərəfindən Alban hökmdarı 2-ci Vahçe taxtdan salındı və Albaniyanı Sasani mərzbanları idarə etməyə başladı. Belə, əziz şagirdlər, 3-cü qrup 10-cu sinif kitabçasının doğru cavablarını sizlərə təqdim etdim. Diqqətinizə görə təşəkkür edirəm. Hər birinizə uğurlar arzu edirəm.